Ermənistan Araz boy kəndlərimizə atəş açdırır. Oktyabrın 18-də saat 0:00-dan yeni humanitar atəşkəşi rejiminin elan olunmasına baxmayaraq Ermənistan silahlı qüvvələri növbəti dəfə razlaşmanı kəbud şəkildə pozub. Bu barədə Müdafiə Nazirliyi məlumat yayib. Məlumatda bildirilir ki, düşmən Cəbrayıl şəhərinin ətraf ərazilərini, eləcə də bu rayonun Araz çayı boy yerləşən və işğaldan azad olunmuş kəndlərini gecə ərzində mina atan və artilleriya quruqları ilə atəşə tutub. Şəxs eytar arasında itki yoxdur. Bölmələrimiz tərəfindən adekvat cavab tədbirləri görülüb. Qoşunlar bütün cəphə boyu əlverişli həd, əhəmiyyətli yüksəklik və mövqelərdə müvafiq fəaliyyətlər həyata keçirir.